Bir zamanlar bu ərazidə bağ var idi. Həmin bağda isə güllər, çiçəklər açırdı. İndi bu bağdan əsər əlamət qalmayıb. Görünən mənzərə isə budur. Ərazi tam olaraq zibilxanaya çevrilib. Sakinlər məsələ ilə bağlı dəfələrlə müvafiq qurumlara müraciət etsələr də, amma hələ ki onların dərdinə əlac edən tapılmayıb. Hətta yoldan keçən digər vətəndaşlar da elə məişət tullantılarını bu əraziyə atırlar. Göz oxşayan kadrlar 2014-cü ildə çəkilib. İndi o gözəlliyi zibilliyə əvəz edib. Söhbət Xırdalan şəhəri Heydər Əliyev prospekti 30 ünvanında yerləşən bağ sahəsindən gedir. Daha dəqiq söz gedən ünvanda yaşayan sakinlər vaxtikən ət kombinatında işləyiblər. Onlara mənzil verilən binanın qarşısında yerləşən bu sahə isə vətəndaşlara bağ salmaq üçün ayrılıb. 5 ailənin həmin yerdə evi, 4 ailənin isə bağ sahəsi olub. Zibil böyürdən keçəndə ölürük iydən, qoxudan. Bircə damcı külək olanda 5-ci mərtəbəyə qaldırır klokları. Buraya kimsə günün birində gəldi, uçurdu, dağıtdı, ev tikənlərə ev verdi, mənə də heç nə vermədi. Daha sonra 2014-cü ildə bağ sahəsində Abşeron rayon icra hakimiyyətinin sərəncamı ilə 2 bloklu 16 mərtəbəli binanın tikiləcəyi bildirilib. O vaxtdan indiyə dək hər hansı bir tikinti işi aparılmasa da, üfunət iyindən bu ərazidən keçmək mümkün deyil. Yığışdırılmayan zibilliyin qoxusundan yay aylarında evlərdə oturmaq olmur. 3 nəfərin bağ sahəsini söktülər, dağıtdılar, ancaq heç nədən biz məhrum olduq. 40 dənə burada ailə olur. Onu saymırlar mı? 17 metr arada fərq var. Sözgedən ərazidə 5 mənzildən 4-ünün sahibinə MTK tərəfindən pul ödənilərək onlar ərazidən çıxarılıb. Təkcə Abdullah evlər ailəsindən başqa. Onların məqsədi o idi ki, bizim evimizin altına qazsınlar, bünövrəsindən qazsınlar və ora su doldursunlar. Və elə də oldu. Qazdılar, sonra biz adiyyatı şirkətlərə, adiyyatı orqanlara öz şikayətimizi bildirdik və bununla bağlı biz məhkəməyə müraciət etdik və yəni hal-hazırda iş davam edir. Bağ sahəsi olan sakinlərin sənədlərinin olmaması səbəbindən isə onlara heç bir kompensasiya ödənilməyəcəyini bildiriblər. Daha sonra MTK-nın nümayəndəsi Rafiq adlı şəxslə əlaqə saxladıq. O, binanın tikiləcəyini, amma zibilliyin yığışdırılmasının mənzil istismar sahəsinə aid olduğunu dedi. Zibillikdə biz orada yaşamırıq, orqırıq. Kimsə zibilli əralda yaşayan məhdəcəlidir. Qabağında jək var, soruşunda xanım, bina tikiləcək ki, Allah qoşaq. Daha sonra 5 saylı mənzil təsərrüfatı istehsalat istismarı təmiri sahəsinə yollandıq. İdarədən bildirdilər ki, ərazi MTK-ya məxsusdur və qapalı yerdir. Ona görə də zibilləri yığışdırmaq onların işi deyil. Bir sözlə, nə bu idarə, nə də MTK sakinlərə söz verdi. İndi qalır, məsələdən çıxış yolunda məsuliyyəti daşıyan tərəflərin razılığa gəlməsinə. Əgər razılıq olarsa, bina tikilməsə də ən azından zibilli yığışdırırlar. Hürü Əliyeva, Zaur Ağamir, İTV Xəbər.